Aziz hemvetenlerim, bir neçe saatten sonra Azerbaycan'da 2013-cü yıl qədəmlərini qoyacaqdı. 2013-cü yıl problemlerinin həll olunmadığı, problemlerin artdığı yıl. 2013-cü yıl Azerbaycan xalqının ümitlerinin yarandığı yıl. 2013-cü yıl Azerbaycan xalqının hayatında dönüş ili olmalıdır. Azerbaycan xalqı nihayet öz azadlığını elde eləməlidir. Azerbaycan xalqı düşdüyü bu əsarətdən qurtarmalıdır. Azerbaycan xalqı həqiqətən bugün əsarətdədir. 20 gündən sonra Azerbaycanda qanlı yanvar hadisələrinin 22 illiyi tamam olacaqdı. Bu 22 il o dövrdən keçməsi bizi bir defa dərindən fikirləşməyə məcbur etməlidir. Bizim hər birimiz o günü orada həlak olanları xatırlamalıyıq. İmkanları olmalı olanlar o məzarları ziyaret eləməlidir. Hər birimiz o fədailərin qarşısında daxilən xəcalət çəkməliyik. Çünki onlar öz həyatlarını Azərbaycanın azadlığı, Azərbaycan xalqının firavan yaşaması uğrunda fəda etdilər. Belə çıxdı ki, onlar bugün Azərbaycanda hakimiyyətdə olan bir grup oğru, bandit, korrupsiyoner, rüşvətxorlar üçün canlarını fəda ediblər. Çünki Azərbaycan xalqının bugünkü düşdüyü vəziyyət 1990-cı ilin yanvarına nisbətən daha hüquqsuz, daha acınacaqlı, daha sabaha ümidi olmayan bir vəziyyətdədir. Bununla barışmaq olmaz. Bununla biz Azərbaycan xalqı özünün qürurunu yenidən özünə qaytarmalıdır. Azərbaycan xalqı əl-ələ verib bugünkü oğru korrupsiyoner rejimə yox deməlidir. Əgər bu işi bacarmasa, Azərbaycan xalqının gələcəyi yoxdur. Azərbaycan xalqının tək özünün yox, onun gələcək nəsillərinin də gələcəyi yoxdur. Və Azərbaycanın müstəqil bir ölkə olaraq, yaxud Azərbaycanlıların yaşadığı bir ölkə olaraq qalacağı böyük şübhə altındadır. Ona görə öz azadlığımız uğrunda mübarizə qalxmalıyıq. Qürur hissimizi bərpa eləməliyik. Qürur hissi olmayan xalqın torpaqları işğal altında olar. Qürur hissi olmayan xalq öz torpaqlarını işğaldan xilas azad edə bilməz. Həqiqətən də bu proseslər gedir. Bu prosesləri görən ermənilər artıq Şuşada böyük turist mərkəzləri dikirlər. Bugün sabah həmin o turist mərkəzlərindən yəqin Ağdamda da dikəcəklər. Və biz də uzaqdan baxacaq ona və səsimizi çıxartmayacaq. Heç kimdən soruşmayacaq ki, niyə vəziyyət bu şəkildədir. Ona görə mən belə hesab edirəm ki, biz bir xalq olaraq formalaşmaq üçün bu indiki bu rejimdən xilas olmalıyıq. Mən sizin nəzərinizə çatdırıram ki, bu neftdən asılılıq Azərbaycan xalqını çox böyük fəlakətlərə gətirib çıxardacaqdır.
Neftdən Azərbaycanın bugünkü neftdən asılılığı narkomanın narkotik maddələrdən asılılığı kimi bir şeydir. Neftin qiyməti ya miqdarı aşağı düşən kimi Azərbaycanda heç bir şey çatışmayacaq. Maaşlar verilə bilməyəcək. Yeməklərin, içməklərin, paltarların, hər şeyin qiyməti 10 dəfələrlə yuxarı qalxacaq. Azərbaycanda dərin böhran və xaos yaranacaqdır. Bunu görməmək mümkün deyil. Hər halda mənim kimi təcrübəli adamlar bunu görməyə bilməz. Ona görə həmişə bu xalqın firavanlığı uğrunda çalışan, mübarizə aparan mən belə bir vəziyyətlə heç cürə barışa bilmirəm. Və mən fikirləşirəm ki, biz əl-ələ verib, hər halda bizim qarşımıza çıxarılan minlərin qarşısında sürü kimi qaçmamalıyıq. Biz əl-ələ verib onları qovmalıyıq. Onlar da qovulmağa hazırdır, çünki onlar da bizim övladlarımızdır. Bəli, indiki hökumət gedib kimlərisə pulla tutub Azərbaycan xalqının üstünə gətirə bilər. Necə ki, Qaddafi tutub gətirmişdi. Ancaq Qaddafinin axırını nə ilə qutardığını siz gözəl bilirsiniz. Yəni, həmin o pulla bizim üzərimizə gətiriləcək, məsələn, kürdlər, nə bilim, çeçinlər, kimlər, bizim iradəmizi qıra bilməzlər. Daha doğrusu, o vaxt qıra bilməzlər ki, biz həqiqətən özümüzün qürurumuz, özümüzün bugünümüz, sabahımız uğrunda birləşib mübarizəyə başlayaq. Mən sizin hamınıza bu mübarizədə, bu göstərəcəyimiz müqavimətdə müvəqqətlər arzu edirəm. Mən əminəm ki, biz birlikdə 2012-ci ili Azərbaycan üçün ən əlamətdar bir ilə çevrilə biləcəyik. Sizə xoşbəxtlik, can sağlığı, hörmətlə Rəsul Quliyev. Çox sağ olun.